Hər zaman dəbdəbəli evləri, bahalı maşınları ilə gündəmə gələn müğənni Manaf Ağayev yenə də diqqət çəkib. Big Az xəbər verir ki, müğənni Instagram hesabında tez-tez bahalı həyatını nümayiş etdirir. Belə ki, Manaf dəbdəbəli bağında lüks avtomobilində çəkdirdiyi fotoları Instagram hesabında paylaşıb. Onun paylaşımı bir mənalı qarşılanmayaraq müzakirələrə səbəb olub. İzləyiciləri onu tənqid ateşinə tutublar. Bundan əlavə, sənətçinin yeni imici də izləyicilər tərəfindən bəyənilmir.